Yeni İctimai Nəzarət Şurasının bütün dəyərli üzvləri və başda bizim dəyərli sədrimiz, rəhbərimiz Ramiz Şurov olmaqla bizim Yeni İctimai Nəzarət Şurasının bir illiyi münasibəti ilə hər birinizi səmimi qəlbdən təbrik edirəm. İnşallah bizim bu Yeni İctimai Nəzarət Şurasında gördüyümüz hər zaman qərəzsiz, dəqiq, doğru, dürüst işlerimiz bundan sonra da layiqincə yerinə yetiriləcək. Mən bir daha hər birinizi təbrik edib, biz birlikdədir deyimilə inşallah biz hər zaman birlikdə səmimi, mehriban öz işlerimizi yoluna qoyacaq. Bir daha hər birinizi təbrik edib, işlerimizdə uğurlar.